Dəyərli müştərilərimiz, Xəzər rayon Binə qəsəbəsi safxoz ərazisi. Kanalüstü Şəhidlər abidəsinin yaxınlığında gördüyünüz kimi belə bir evin, köhnə bir evdir, köhnə yaşayışlı bir evdir. Çəkilişindik. İşığımız, qazımız ərazidə dövlət suyu yoxdur, artizan sudur. Belə bir obyekti var, kim istəsə gözəllik salonu da eləyə bilər, kim nə istəsə onu eləyə bilər. Dəyərli müştərilər, evimizin həyəti ilə, evi ilə ətraflı tanış olaq. Gördüyünüz kimi gözəl belə bir həyəti, həyətinə rahat iki maşın daxil ola bilir. Naviz hissəsi həyətdə nəzərdə tutulub. Sanitarımız, burada belə bir bağ hissəsi. Obyektin girişi yəqin də ay buradan da. Hə, çöldən. Hə, çöldən girişi var. Belə bir bağ hissəsi, evin içərisi ilə ətraflı tanış olaq. Girəcəkdə belə bir koridor kimi, koridorun sağ hissəsində sanitarımız ayrı-ayrılıqdadır və sanuzelimiz. Geniş bir sanuzel, divarların kafeli qalıb bizə. Girişdə böyük bir 10-un deyərəm 4-ə bir zal otağı, dəyərli müştərilərimiz. Evimizin burada mətbəx otağı. Ev böyük kvadratlı evdir. Kommunallar hamısı qaydasındadır, yenə dediyim kimi. Geniş bir yataq otağı, bir 6-nın 4-ə bir yataq otağı və bu da ikinci bir yataq otağı. Evimizin qiyməti 44 min manatla çıxıb satışa, reallıqda razılaşma yolu olunacaq. Sağ olun, var olun.